Milli Məclisin sədri Sayeba Qafarova Macaristanla rəsmi səfəri çərçivəsində bu ölkənin Millə Əsəmliyasının sədri Laslo Koverlə görüşüb. Laslo Kover Macaristanın müşahidə statusuna sahib olduğu Türkpa çərçivəsində Türk dünyası ilə artan əməkdaşlıq ölkələrimizin mövqelərinin daha da möhkəmləndirilməsinə xidmət edəcəyinə inamını ifadə edib. Macaristan parlamentinin sədri Çetin Alarda o cümlədən pandemiya dövründə Mazar xalqına verdiyi dəstəyə görə Azərbaycana təşəkkürünü bildirib. Milli Məclisin sədri Sayeba Qafarova Macar Ruslanın Azərbaycanın müstəqilliyini ilk tanıyan ölkələrdən biri olduğunu qeyd edib, Azərbaycanın Macaristanla hər tərəfli əlaqələrin inkişafında maraqlı olduğunu deyib. O qeyd edib ki, bu gün bu münasibətlər dostluq və strateji tərəfdaşlıq səviyyəsində yüksəlib. Münasibətlərimizin inkişafında dövlət başçılarının qarşılıqlı səfərlərinin, keçirdiklərı görüşlərin və imzalanan sənədlərin xüsusi rolu var. Sayyeva Qafirova bildirib ki, parlamentlər arası əlaqələrimiz də daim inkişaf edir. Hər iki ölkənin parlamentlərindəki qarşılıqlı dostluq qrupları Qanunverici orqanlar arasındakı münasibətlərin daha da dərinləşməsinə töhfə verir. Deputatlarımızın beynəlxalq təşkilatlardakı əməkdaşlığı təqdirəlayiqdir. Milli Məclisin sədri Macaristan hökumətinə, Macaristan parlamentinin rəhbərliyinə və deputatlara 44 günlük vətən mühafizəsi dövrüdə daxil olmaqla Azərbaycanın haqlı və ədalətli mövqeyini dəstəklədiyinə görə təşəkkürünü bildirib. Sədr diqqətə çatdırıb ki, artıq mühafizə başa çatıb və Azərbaycan azad edilmiş ərazilərdə geniş miqyaslı bərpa və yenidən qurma işlərinə başlayıb. Sayeba Qafarovanın başçılığı etdiyi nümayəndə heyəti Macaristan Diplomatik Akademiyasında keçirilən tədbirdə də iştirak edib. Əvvəlcə Milli Məclisin sədri Sayeba Qafarova Macaristanın dövlət çatibi, Macaristan Diplomatik Akademiyasının prezidenti Orsolya Passay təmashis arasında görüş keçirilib. Sonra Milli Məclisin sədri Macaristan Diplomatik Akademiyasında keçirilən konfransda çıxış edib. O qeyd edib ki, son illərdə Azərbaycanın təşəbbüsü ilə geniş miqyaslı qitələrarası enerji və nəqliyyat layihələri uğurla həyata keçirilir. Sayeba Qafarova bu baxımdan baş Tiflis-Köstəmir yolu, Bakı-Tiflis-Sehnan neft-qəməri və Cənub qaz dəhlizi barədə danışıb. Azərbaycan parlamentinin rəhbəri ərazilərimizin 30 il müddətində Ermənistan tərəfindən işğalda saxlanılmasının uzun illər Qafqazda regional inkişafa və inteqrasiya əsas maneə olduğunu vurğulayıb. Spiker Ötənil Azərbaycanın öz hərbi-siyasi imkanları hesabına Erməni işğalına son qoyduğunu bildirib. O, təəssüflə qeyd edib ki, BMT Təhlükəsizlik Şurasının Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərindən dərhal, tam və qeydisiz çıxarılmasını tələb edir dörd qətnaməsi 310 illik ərzində çağı üzərində qalmışdı. Nəhayət Azərbaycan özü bu qərarların icrasını təmin edərək öz ərazi bütövlüyünü bərp edib. Səhibə Qəfərova xatırladıb ki, Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində 1 milyon qaçqın və məcburi köçkünümüz var. Onlar öz evlərinə qayıtmalılar. Milli Məclisin sədri Ermənistanın uydurma Tırnaqarası hərbi əsrlər iddiasına da diqqət çəkərək, onların işğaldan azad olunmuş ərazilərdə törətdikləri təxribatlardan, hərbi cinayətlərdən danışıb, Erməni tərəfinin üçtərəfli bəyanata əməl etməyərək sərhəddə təxribatçı əməllərə əl attığını söyləyib.